Balakəndə baş verən yol qəzasında bir nəfər ölüb, iki nəfər xəsarət alıb. Hadisə Balakən Qazma avtomobil yolunda baş verib. Qazma kənd sakini Yusif Hacıyevin idarə etdiyi minik avtomobili ilə Bedağar kənd sakini Azər Qandayevin idarə etdiyi minik avtomobili toqquşub. Qəza zamanı sürücü Yusif Hacıyev xəsarət almasa da, avtomobildə olan anası 55 yaşlı Əmanət Hacıyeva, gəlinləri 26 yaşlı Türkanə Hacıyeva və digər avtomobilin sürücüsü 34 yaşlı Azər Qandayev aldıqları müxtəlif dərəcəli bədən xəsarətləri ilə Balakən rayon mərkəzi xəstəxanasına aparılıblar. Yaralılardan Əmanət Hacıyeva əməliyyat edildikdən bir qədər sonra xəstəxananın reanimasiya şöbəsində dünyasını dəyişib. Digər yaralıların vəziyyətləri yüngül olduğundan onlara ilkin tibbi yardım göstərildikdən sonra ambulator müalicə almaq şərti ilə evə buraxılıblar. Faktla bağlı araşdırma aparılır. Travmatik şokla daxil olub, xəstələr daxil olarkən arterial təzyiq 70-in 40-a olub. Üzüdə qarın boşluğunda qan aşkar olduğundan təcili cərrahi əməliyyatə götürülüb. Əməliyyat zamanı qarın boşluğunda deməli dalağın partlamasından axan qan aşkar olundu, dalaq götürüldü və xəstədə yanaşı rentgendə də müayinəsində döş qəfəsində sol tərəf qabırğaların sınığı aşkar olunmuşdu. Əməliyyat zamanında xəstədə təzyiq düşürdü. Biz deməli mezoton karitonik dərmanlar vurmaqla təzyiqi saxlamışıq. Əməliyyatın sonunda da xəstədə normal tənəffüs bərpa olunmadı. Hər halda döş qəfəsindəki ağrıların hesabına süni tənəffüslə xəstə reanimasiyaya köçürüldü. Aparata qoşmaq şərti ilə. Aparılan yardımlara baxmayaraq səhər saat 6-da xəstədə ölüm baş verdi. Ölümün də səbəbi çox güman ki, travmatik şokdur.